Boy, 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 boy. Yine kış geldi, yine kar yağacak. Yine kaldan bir adam olacak. Bakın herkese yüreğim gülür. Ama senden hiç adam olmayacak. Hadi bir daha sabahlı seyir olsun aziz tamaşaçılar. Hiç kim yatmır her seherin karşısında oturursunuz. Çünkü burada o kadar maraqlı olacak ki. Hə, deməli belə, bir qədər yadınıza salım ki, düz 3 ay bundan əvvəl. Bax, hər səhərin bu gözəl proqramımızın aparıcısı, sevimli aktyorumuz Əkbər istirahətə getməli idi. Və belə oldu ki, bu 3 ay boyunca bu verilişi mən aparmalı oldum. Və təbii ki, Əkbər də istirahət eləməyə getdi. Yə, fikirləşirəm ki, çox gözəl də istirahət elədi. Və əminəm ki, bu belədir. Qabaqlar, insanlar istirahətdən qayıdanda deyirdilər ki, Flankes istirahətdən qayıdıb, yaman kökəlib. İndi deyirlər ki, belə fəxrlə, Flankes istirahətdən qayıdıb. Necə arıqlayıb, necə arıqlayıb və inanıram ki, belə, belə deyirlər. Çünki doğrudan da indi arıqlamaq axı dəvdir. Bəli, Əkbər isə arıqlayıb, kökəlib. Bax, birazdan özünüz görəcəksiniz. Hə, doğrudan da Əkbəri heç vaxt biz yaddan çıxarmadıq. Şənbələrdə, bazarlarda, ad günlərində və hər zaman elə ulduzlu səhərlərdə də onu xatırladıq. Elə tamaşaçılarımız da zəng eləyirdilər və deyirdilər ki, Əkbərə salamlar. Mən də buradan deyirdim ki, Əkbər sənə salamlar. Əkbər doğrudan da çox gözəl istirahət elədi və mən də onun bu hər səhər proqramını 3 ay boyunca çox böyük məmuniyyətlə aparıcısı oldum. Bax, görürsünüz, dostluq elə-belə olar. Elə səhərdən səndən da. Xoş gördük. Necəsən, Əkbər? Sağ olun. Siz necəsiniz? Mən də yaxşıyam. Salamlayıram Space Televiziyasının, hər səhər proqramının daimi tamaşaçılarını, sevilən izləyicilərini. Oh, necə xoşbəxt bir gündür. Xoş gəlmişsin, Əkbər. Çox sağ olun, xoş gəlmişsiniz olsun. Hələ ki, sən mənim qonağımsan. Hə, olsun, olsun. Doğrudan da. Görün, qonaqlar burada nə his keçirirlər. Görək, nə hislər keçirirlər. Çünki birinci dəfə mən yadımdadır ki, gələndə, 3 ay bundan əvvəl mən sənin qonağım idim, yadımdadır. Bəli, bəli, bəli. Deməli, həmin günü mən fikirləşirdim ki, orada oturmuşdum, sən də öz-özünə hərdən danışırdın, nəsə deyirdin. Mən də baxırdım, bu Əkbər niyə öz-özünə danışır görəsən. Sən demə, qulağında qulaqçıq var və rejissor otağı ilə əlaqə saxlayırsan. Və 3 aydır da orada oturan qonaqlar mənə bu cür baxırlar. Bu qız niyə öz-özünə danışır görəsən. Doğrudan da. Necəsiniz siz, Kəmal xanım? Mən də yaxşıyam, çox sağ ol, Əkbər. De görüm, necə istirahət elədin? İstirahətdən mütləq danışacağım. İlk öncə salamlayıram Space Televiziyasının bütün əməkdaşlarını, rəhbərliyimizi salamlayıram. Hər səhər departamentinin rəhbəri başda olmaqla əməkdaşlarımızı, operatorlarımızı salamlayıram. Kəmalə xan, belə bir ifadə deyim var ki, əgər harada olursansa uzun müddət, əgər orada izin qalırsa, ləpirin qalırsa və o divarlar sənin səsini udur. Bu, bugünkü gündə nə qədər bura mənə doğmadı, mən bunu hiss edirəm. Təbii ki, uzun illər sən burada, hər səhəri burada açmışsın. Danışmışsan, gülmüşsən, tamaşaçılarla bütün o istəklərini, arzularını, təbriklərini bölüşmüşsən. Sözsüz. Çox gözəl günlər yaşamışsan və bunu artıq bu 3 ay boyunca hiss elədim. Bəli, amma biz səni həmişə hatırlamışıq. Mən bilirəm, mən ara sıra baxırdım sizin proqramlarınıza. Gözəlliyinizin vurğunu olurdum ekranlarında, Kəmalə xanım. İstirahətdə olduğum müddətdə, Kəmalə xanım, ürəyim, sözün açığını deyəcəm, burada idi. Səhərlər tez oyananda və yaxud arasına getməli olanda mütləq baxırdım sizə. Elə bildim, özüm də oradayam, enerji alırdım sizdən, sonra işimin ardıcan gedirdim. Azərbaycanımızın daxilində dincəldim, Masalıda oldum, Lənkəranda oldum, Xaçmazda oldum. İnanın, o təbiətin gözəlliyi elə bilin ki, orada yaşayan insanların ruhuna, daxilinə çöküb. Necə gözəl qonaqpərvər, necə insanları qarşılayırlar. Yəni, mən tanımış olduğuma görə demirəm, ümumiyyətlə, onların qonaqpərvərliklərinə şahidi oldum. Çox gözəl istirahat elədim, ailəmlə bir yerdə oldum. Həmişə xoş istirahatlər. Qızlarım həmişə elə deyirdilər ki, gözlərim parıldayır, üzün gülür və yorğunluğum bir qədər gedib elə bil ki. Gedib. Qızlarım həmişə deyirlər ki, ata, biz böyüyəndə, bizdən soruşanda ki, atanız sizə hara aparıb dincəlməyə, biz nə deyəcək, ona görə sözünüzü nə yaxşı ki, hər sabahlarını hər səhərindən açılır, elə hər səhərindən də açılsın. Çünki deyirlər ki, günü necə başlasan, eləcə də həmin gün keçəcək. Mən də ümid varam ki, bütün tamaşaçılarımızın sabahı hər səhərin açıldığına görə əhvalları xoş olur. Hə, Əkbər, mən bugün oxumaq istəyirəm. Oy, Kəmalə xanım, əgər dərs oxumaqdan söhbət gedirsə, mən sizdən həm fikir deyiləm. Çünki 10 il məktəb, sonra universitet, sonra magistratura. Yox, çox oxudum.
çok okudum. Ona göre o yəqin o oxumalardan da sonra... Yox, o oxumaqlardan getmir söhbət. Neden? Mahini oxumaqdan gidir Ekber. Aa, benim bir iki günü təzəcə qeyd eləmişim. Ona göre ders oxumaq. Söhbət mahini oxumaqdan gidir. Kemal'e ve studiyada neyine bilir? Anca okuyup oynayabilir. Ne güzel, ben sizi eşitmek istiyordum. Studiyamızda zengimiz var, alo. Alo. Alo, benim. Kemal'e hanım. Ay can. Sabahınız hayırlı olsun. Öyle her vaxtınız hayırlı olsun. Ekber müəllimi gördüm, çok sağ oldum. Biz onu çok seviriz. Çok biz de onu çok seviriz. Hoş geldiniz Ekber müəllim, necəsiniz? Yaxşıyam, siz de yaxşı olun həmişe her zaman. Sizin daimi sabahatınız Solmaz hanımdır. Aha. Çok sağ olun, var olun necəsiz? Solmaz hanım. Siz necəsiniz Solmaz hanım? Solmaz günler günləri hazırlıyor size. Sağ olun ben. Kemal'e hanım, necəsən? Ben çok yaxşıyam. Fəsillərdən danışın. Her fəsilin öz gözəlliyi var. Bəli var. Her ilin öz gözəlliyi var. Təbiyyətin pis fəsli yoxdur. Bəli. Xeyr. Çox gözəl. Bir mahnı da deyildiyi kimi. Məktəb müəllim orada gördüm. Bizdən istəyiniz var. Siz sağ olun. Solmaz xanım. Aygün Kazımova'dan bir şən mahnı. Bəli, böyük məmniyyətlə. Aygün Kazımova'dan gözəl bir mahnı birazdan sizin üçün səslənəcək. Siz də belə evdə belə qəşəng-qəşəng bir əhval ruhunuzu qaldıra-qaldıra oynayarsınız ki, inşallah. Kemal ağa, mahnı oxumaq istəyirəm deyəndə hansı mahnı keçdi fikrinizdə? Doğrudan Əkbər. Uşaqlıqdan elə həmişə arzum oldu ki, belə oxuyum, səsim olsun. Hər zaman anamın darağını götürərdim və mikrofon kimi istifadə edib güzgünün qabağında çoxlu oxuyardım. Bir güya müğənniyəm. Amma doğrudan bu 3 ay müddətində də hər zaman müğənnilərə baxırdım. Kaş mənim də bax belə səsim yani böyle güzel okuyaydım. Ama şimdi ben bu okumak isteğimi müzakir edeceğim birazdan. Düzdür. Yaş. Ama studiyamızın da zengimiz var. Alo. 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 Bəli, eşidirəm sizi, sabahınız xeyir olsun. Belə istə maşatçılar, doğrudan da hərdən insan fikirləşir ki, əhval ruhiyyəsini gözəl bir mahnı oxumaqla bildirsin. Və yaxud hərdən qəmgin olanda belə öz-özünə qəmgin mahnını da oxuyur. Amma mən birazdan niyə oxumaq istəyirəm, bax onu açıqlayacaq. Yaxşı. Studiyamızda zəngimiz var, alo. Alo. Bəli. Alo. Bəli, bəli. Sabahınız xeyir. Belə sabahınız xeyir, necəsiniz? Sizin narahat elə Sadıqovlar ailəsidir. Düzdür, Kemal xanım, biz sizin səsinizi dünyalar qədər istəyirik. 3 ay yayı boyunca siz gözəl veriş apar. Amma Ekber müəllimin öz yeri var bizim təbii aramızda. Təbii ki, təbii ki. Ekber müəllimin xətrin, biz dünyalar qədər istəyirik. Allah sizə Ekber müəllimdən bir dənə qəşək bir mahnı istəyirik. Bəli, Ekber müəllim bugün ən gözəl belə mahnılarını buradan oxumasa. Çox sevindik Ekber müəllim sizi görməyimizə. Çox sağ olun, var olun. Allah həmişə sizi sevindirsin, ailənizə qucaq dolu salamlarımı yollayıram. Elə Ramana qəsəbəsi Şuşa şəhərciyi. Mən özüm müəlliməyəm. Musiqi müəlliməsi. Nə gözəl. Biz hamımız Ramanada Şuşa qəsəbəsində, hamımız sizin verilişinizə böyük məmuniyyətlə baxır səhər-səhər. Musiqi müəlliməsi... Lap gözəl. Xanım, amma... təbrikləriniz yoxdur, hə? Yoxsa yox, təbrikim yoxdur. Elə, ilmini Ekber müəllimə görə zəhvurmuşam. Çox sağ olun, teşəkkür edəm zənginizə görə. Mən soruşacaqdım ki, musiqi müəlliməsi olduğunuz halda hansı not sizə daha yaxındır? Piyano arxasına əyləşəndə hansı notdan başlamaq istəyində əvəzində olursunuz? Həm məşəmən, ilk notumuz fa notu ilə başlamaq istəyirəm. Olsun. Mənim notum ama soldu. Məndə isə fadır. Bəli. Biz demək fikirləşdim ki, mən Ekber mənə qonaq gəlir. Mən Ekberin qarşısına nə ilə çıxım? Fikirləşdim ki, Ekber hər zaman oxuyur axı. Bəs mən niyə qonşudan geri qalım? Mən də belə oxuyum. O bəhsədə bizim canımızda qalmışlar. Estağfurullah, ya, təbii ki. Zarafat yana deyirəm əlbəttə ki. Düzdür. Mən heç vaxt iddialı deyiləm ki, belə çox belə peşəkar bir müğənni kimi oxuyum. Amma hər zaman doğrudan da ürəyimdə bir oxumaq arzusu var. Sən də hər zaman gözəl oxuyursan. Doğrudan da ay, həmişə sənin triplərinə, mahnılarına, duetlərinə baxıram və belə təəccüb doğuram. Əsas da bir duetində mən bir xeyli baxdım və dedim ki, bu doğrudan Ekber deyil. Kimin ifrası, kimdən oxuyurdum, hansını Allah Pugaçova ilə Nüşabə xanımla. Nüşabə xanımla olan bəli, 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 çox xoşuma gəlmişdi. Çox sağ olun. Çox səncə Ekber, sadə insanlar bəs nə vaxt oxumaq istəyirlər? Mənə görə ki, fərq etməz. Əgər sadə, sıradan biri olan insanlar, əgər kiməsə pərəstiş edirlərsə, hansı müğənninin vurğunudurlarsa, onun repertuarında olan o mahnılar həqiqətən onun qəlbinə, ruhuna çökürsə, istərsəməz o evdar xanım olsun, sürücü olsun və yaxud stul arxasında əyləşsin, zümzüm eləyəcək. Əsas odur ki, ürəyi oxusun. Belə məqamlar elə bax, ümumiyyətlə bir sözü söyləyim də. Bax, filmlərimiz daha çox niyə görə sevilir? Ümumiyyətlə filmlər. Dolğun şəkildə tamaşaçıların yaddaşına həkk olunur. Çünki o filmlər həm də musiqilərlə yadda qalır. Bəli, elə filmlər var ki, doğrudan öz musiqisi ilə çox yadda qalırlar. Bəli. Misal üçün, bu
insanlar səmkirləşmirsən ki, ürəkləri dolulanı daha çox oxuyurlar. Bəli, bir var insanın səbir kasası. Ora acı, agresiv, belə zəhər dolu maddələr yığılır, o səbir kasası daşır. Bəli. Bir də var insanın qəlbi, əgər o xoş sözlərdən, gözəl münasibətdən ruhlanırsa, pərvazlanırsa, onda insanın ürəyi fərəh hissi ilə dolanda oxumaq istəyir. Bax, necə olur ki, nə vaxt olur ki, ürək dolur, necə ola bilər? İnsanın hissləri hansı məqamda aşıb daşa bilər? Ya kədərlənə bilərsən, Kəmal Axan, ya kədərlənə bilərsən, belə pessimistliyə qapılasan, depresiyaya düşəsən, o xoşa gəlməz məqamları yaşayasan, bir də var ki, fərəh dolu hissləri yaşayasan. Onda şən ya da ki, bax, belə lirik məqamlar yaşar. Hisslər dolub daşanda, insan sevinclə belə parlayanda, sevəndə, seviləndə, eyni ilə o musiqili filmlərdəki kimi. Bəli. Я твердила о морях и кораллах, я поесть мечтала суп черепаший. Я шагнула на корабль, а кораблик оказался из газеты вчерашней. Я шагнула на корабль, а кораблик оказался из газеты вчерашней. То одна зима идет, то другая, и метели за окном завывают. Только в клетках говорят попугаи, а в лесу они язык забывают. Только в клетках говорят попугаи, а в лесу они язык забывают. У порога встали горы громадно, я к подножию щекой припадаю. И не выросла еще та ромашка, на которой я себе погадаю. И не выросла еще та ромашка, на которой я себе погадаю. А весной я в несчастье не верю, и капелей не боюсь моросящих. А весной линяют разные... А был рус фильминен иди. Ха, рус... Rejissorunun filmindən idi, amma belə anlar... Bizim filmlərdə də var, hə? Düz bilmirsən, elə bizim filmlərimizdə də var. Ödə səvə-səvə dinləyirik. Nə qədər, nə qədər qoca olsam, da dəyərəm min cavana, çörəyi yemərəm mən yavana, yaxşı demərəm mən yamana, qurban edərəm mən canana, malımı, pulumu, canımı mən. Gəl, hanım, gəl yanıma, gəl. Canım gəl yanıma gəl, yarım gəl yanıma gəl. Mən ölüm, mən ölüm, mən ölüm gəl, mən ölüm, mən ölüm, mən ölüm gəl. Aquzum gəl yanıma, canımı verərəm mən yarıma, qurban edərəm mən canana, malımı, pulumu, canımı mən. Gəl, canım gəl yanıma gəl, yarım gəl yanıma gəl. Mən ölüm, mən ölüm, mən ölüm gəl, mən ölüm, mən ölüm, mən ölüm gəl. Aquzum gəl yanıma, canımı verərəm mən yarıma, qurban edərəm mən canana malım. Kəmal Axan, çox özür istəyirəm, canım mən. Dünən Üzeyir günü idi, musiqi günü idi, bizim klasik musiqimizin banisi Üzeyir Hacıbəylinin Olmasın Bu Olsun operettası ilə biz dünən musiqili teatrda açılış etdik, tamaşaçıların görüşünə gəldik bu mövsümdə. Teatrımızın direktor əməkdar incəsənət xadimi Əli Qismət Alayev ürəkdən təbrik edirəm və sənəm rolunda dünən yenidən Afaq xanım Bəşir qızı, bizim şöhrət orada indi. Çox sevilən aktrisamız, səhnəmizin sevinci. Səhnədə tamaşaçılarımızla görüşdü, çox gözəl anlar yaşandı, mən də o tamaşada var idim, inteligent həsəni oynayırdım. Yəni, sözümün canı odur ki, biz mövsümü açıq elan etdik. Elə olmasın, bolsun. Repertuarda olan tamaşalara gəlib baxa bilərsiniz. Bəzi tamaşaçılar, buyurun siz də bizə zəng edin, elə siz də oxumaq istəyirsinizsə, elə bizlə bir yerdə bu şansı əldən verməyin. Nə yaxşı. Studiyamıza zəngimiz var, alo. Əla. Alo. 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 Bəli.
Salam, sabah. Salam, sabahınız xeyir olsun. Nəfəs Kəmalə xanım. Mən yaxşıyam ki, mən kimlə danışıram? Səmaya xanımla. Səmaya xanım, necəsiz? Çox sağ olun, Allah sizi sağ eləsin. Gözünüz studiyamızın nə gözəl qonağı var. Əkbər müəllimin də sabah xeyir olsun. Salamlayıram Səmaya xanım. Əkbər müəllimi mən xüsusi salamlayıram. Çox istəyirəm. Sağ olun əzizim. Allah sizi sevsin. Çox sağ olun. Allah onu balalarına bağışlasın. Çox sağ olun. Gəncliyinə bağışlasın. Amin inşallah. Var olun. Bax elə burada səninlə söhbət eləyirik ya Əkbər. Doğrudan da söz sözü çəkər. Mən inanıram ki, bu dəqiqə tamaşaçılar səndən gözəl bir mahnı ifa istəyirlər. Və sənin səsinin mütləq belə həsrətində olanlar var. Ürəyim getirir oxumaq üçün. Doğrudan da bayaqdan xanımlar da zəng eləyirlər tamaşaçılarımızda. Təranə xanım dedi ki, mən Əkbərdən gözəl bir mahnı istəyirəm. Amma buyurun Təranə xanım, elə bu dəqiqələrdə oxuyacaqsınız. Oxuyacağam, mütləq oxuyacağam, amma onu vurğulamalıyam. Çünki mövzumuz əgər oxumaq istəyirəmsə, mən Zeynəb xanımın aşığı olmuşam, Kəmalə xanım. Bir var fanat, bir var pərəstişkar, bir də var aşığı. Uşaqlıq illərindən mən Zeynəb xanımın sənətinin elə sehrinə düşdüm ki, əziz tamaşaçılar, oxumaq istəyində həvəsində oldum, amma tali elə gətirdi ki, mən aktor oldum. Aha. Aktor da olduğum halda Cənnət xanım Səlimovanın kursunda mən təhsil aldım və biləndə ki, musiqili teatrda işləyəcəm. Oy, dünya aləm mənim oldu, dedim oxumaq, oynamaq. O italyanlar deyir, le anima allegra, o yüngül bu hava. Daxildən söhbət gedir. Yəni, elə öz qabımda mən özümü hiss edirəm. Əkbər qaynatın da deyil, nənə, sən üçün oynadığım, oxuduğum, indi pulumu ver, indi sən də danışdığım, gəldim, indi oxu. Gözüm üstə. Buyur. Böyük məmuniyyətlə, əzizim, oxuyum. Emin Sabitoğlu, Rəsul Rıza, insaf da yaxşı şeydir. Zeynəb xanımın repertuarından belə. Qəlbimin sevinci sənin yadigarındır. Yusumu qaşıranda sənin intizarındır. Bu qəlbimin sevinci sənin yadigarındır. Yusumu qaşıranda sənin intizarındır. Sən dərdimdən xəbərsiz, sən nəşəli kədərsiz. Sən dərdimdən xəbərsiz, sən nəşəli kədərsiz. Sən dərdimdən xəbərsiz, sən nəşəli kədərsiz. Görən deyil bu göyçək hansı bəxtəvərin. We'll be right back.
şeydi. Ay çok sağ ol Ekrem. Teşekkürler. Teşekkür ederim Serkeş'den. Bak böyle F olur yani. 100% yok. Milyar faiz eğer milyardla ölçürseydi diğer milyar faiz çok kaldı. Sağ olun, çok sağ olun. Doğrudan gezer mahinde öldürdün ağzını beni. Böyle insaf da yakışı şeydi. Doğrudan gezer mahinde. Çok sağ ol Ekrem. Doğrudan da. Sen bu mahinde dinledin. Bundan sonra laf böyle okumak hevesi. Bire 100 attı. Mütlük okuyacağım. Neler tamaşaçlar görürsünüz ne kadar gezel abi var stüdyomuzda. Ona göre de hiç yere, hiç böyle bir iş görmeyi de tərpənmirsiniz. Her seherin karşısında kalırsınız. Kemal Xan, programımız başlayanda dediniz ki, görəsən Əkbər bu məzuniyyət müddətində arıqlayıb, yoxsa kökəlib. Necə gözünüzə dəydim? Çox yaxşı. Sözün düzü mən yox kökəlməmişsən, heç bir kilo yığmamışsan şükürlər olsun. Çünki bugün doğrudan kilo yığmaq, kökəlmək insanların çox böyük bir probleminə çevirib. Əsasən də bizim çünki aktor aktrisa qətiyyən kökəlməməlidir. Çox qəşəng formadasan, üzündə çox qəribə bir yenilik və o svejost deyilən o gümrahlıq və təzəlik var. Yəni hiss olunur ki, sən çox belə gümrahsan, yaxşısan və yorğunluq maşallah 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 heç hiss olunmur səndə. Çox sağ olun. Tamamilə yaxşı dincəlmiş bir ovqatım var. Mən də sizinlə bağlı bir söz deyim. Biz 3 ay bundan əvvəl bu proqramda görüşəndə və verilişinizə təhvil verəndə tamam bambaşqa bir görünüşdəydiniz. Və mən Kəmalə xanımı səhər tezdən görəndə dedim Kəmalə xanım, siz necə olduğunuzdan arıqlanmışsınız, incəlmişsiniz. Çünki çox gözəl, hər səhər durmaq, yuxudan altının yarısı və dayanmadan işləmək bu 3 ay müddətində təsəvvür edin. Mən hər dəfə hazırlaşırdım. Təbii ki, idmanla məşğul oldum bu 3 ay müddətində. Çox bəlkə yox belə yüngülvari bir dietada saxladım və kilolarımdan bir qədər azad oldum. Bir söz deyim sizə. Deməli bu yaxında marketdən çıxıram bir xanım gördü məni. Məni görən kim belədi? Boy, ay bala sən nə yaman sınıxıbsan. Dedim axı mən sizi heç əvvəllər görməmişəm. Deyir, yox ey, heç mən də səni deyir belə canlı görməmişəm. Amma efirdən deyirsən elə deyir belə olduğundan gümrah görünürsən, yəni belə ətli canlı görünürsən. Dedim, indikilər LED televizorlardır. Ona görə o televizorlarda bizə baxanda biz olduğumuzdan 5 kiloqram artıq görünürük. 5-dən də çox. Hərdən məni saxlayırlar yolda, deyirlər, Kəmalə xanım, siz necə belə alırsınız? Görürsünüz, təsdiqləyirsiniz. Mən təsdiqləyirəm, yox, 100 dəfə təsdiqləyirəm. Çünki doğrudan da efir bizi bir qədər kök göstərir. Amma mən yavaş-yavaş inşallah ki, daha da kilolarımdan azad olacaq inşallah. Əkbər, düzünü deyim. Bax, bu studiya üçün, tamaşaçılar üçün darıxırdın yoxsa yox? Çox səmimi. Bak, canım üçün deyəcəm ki, darıxırdım. Çünki başqasının canına alırsam, inanmazsınız. Həqiqətən də doğrudan da çox darıxmışdım. Çünki ümumiyyətlə, Azərbaycan teleməkanında mən bir çox proqramlarda, verilişlərdə oluram. Sağ olsunlar, diqqət göstərirlər. Amma bu danılmaz bir faktordur da, Kəmalə xanım. 2003-cü ildən sərasər, hər il Space televiziyasında layihələr olub. Və onu da vurgulamaq istəyirəm ki, ilk dəfə Azərbaycan teleməkanında keçirilən müsabiqələrin təməlini özünü Space televiziyası qoyub. Elə ona görə də Azərstar müsabiqəsi, Azərstar Plus, Popstar, Yay Festivalı, kim nə bacarır, Melaman, yəni bir çox layihələrdə mən Space televiziyasında olduğuma görə mənə çox doğmadı bu kanal. Rəhbərliyi başda olmağına, bu 3 ay müddətində mənə də o qədər doğum oldu ki, evdə otururam hərdən, görürsən ki, başqa kanala baxırlar ki, o dedirəm ki, yox, yox, at mənim kanalıma, yəni ki, doğma kanala söhbət gedir. Yəni, o dəqiqə atıram və keçirdirəm Space kanalına, baxıram görək, hansı veriliş gedir, nə gedir, xəbərlərə qulaq asıram. Təbii ki, bu 3 ay müddətində mənə də çox belə, əvvəldən də doğmaydı, çünki serialı çəkilmişdim. 3 bacı serialı, bəli. Yox, mən də çəkilmişdim, tək olanda qorxma. Bir neçə dəfə yayımlandı, bəli. Əvvəldən də gəlib getmişəm də, yəni verilişlərdə də çıxmışam. Amma 3 ay müddətində hər gün baxıla gəlmək, səhərdən düz gün ortaya kimi saatlarımı burada keçirmək doğrudan çox xoş idi və doğma kanalıma gəlirdi. İndi mən də sizdən bir söz soruşum. Siz də mənə səmimiyyətcəsinə sahib. Bəli, böyük məmnuniyyətlə. Heç ürəyinizdə, belə qəlbinizin dərinində deyirdiniz ki, keş Əkbər qayıtayım. Əstaf, ömründə belə şey ola bilməz Əkbər. Bilirsən, niyə ola bilməz? Çünki heç belə, heç ağlıma da gəlməyib. Əksinə, mənə deyəndə ki, bir 5 gündə artıq. Pis tərəfdən deyim, yox, heç bir. Çünki o bağlılıq, o isimlə. Əstafrullah, yox, heç vaxt olmayıb bu fikir. Ola da bilməz. Çünki nəyə görə bu sənin verilişindir. Mən sadəcə razılaşdım ki, bu 3 ay müddətdə mənim çəkilişlərim və teatrda tamaşalarım yox idi. Və mən böyük məmuniyyətlə gəlim. Mən sizə bilirsiniz, nəyə heyran qaldım. Bəlkə də birazdan sonra biz aparıcılıq barəsində danışacaq. Amma mən qabaqlayıram bu məqamı. İnsanlar var ki,
Ümumiyyətlə riskə getməyi xoşlayıram. Mən amma riskə getdim, bəli. Siz riskə getdiniz, çünki bilmirdiniz ki, Kəmalə xanım aparıcı olaraq tamaşaçıların sizə o baxışı nə yerdə olacaq. Çünki aktrisa olaraq sizi artıq qəbul edirlər, amma aparıcı kimi insan özü kimi olur. Gəlin etiraf eləyək ki, bəli, aparıcı kimi, Kəmalə xanım kimi olduğunuz kimi siz tamaşaçılara təqdim olundunuz. Və bu baxımdan söyləyirəm, mən sizi alqışlayıram. Mən sizin düz rəhbərliyə də təşəkkür edirəm ki, bu şansı mənə verdi. Mən aparıcılıqda özümü sınadım. Və doğrudan İnşallah, da çox xoşuma gəldi. Layihələrdə uğurlu olsun, davamlı olsun və əminəm ki, təkliflər gələcək sizə. İnşallah. İnşallah. Çox sağ ol, Əkbər. Studiyamızda zəngimiz var. Alo. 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 Tamaşaçımız alo deyənə qədər mən bir söz söyləyim də, irəliyən dəqiqələrdə Kəmalə xanımla mənim sizə bir sürprizim olacaq, əziz tamaşaçılar. Elə bir sürpriz. İzləyin, baxın. Bəli, mütləq ərsərlə qalsınlar. Alo. Alo. Alo, işlərəm, bəli. Alo. Sabahınız xeyir olsun. Necə, Kəmalə xanım? Mən çox yaxşıyam. Kimdən danışıram? Şəhlə xanım. Şəhlə xanım, biraz ucadan və çox belə, belə əhval ruhiyyə ilə danışaq. Alo. Bəli, buyurun Şəhlə xanım. Şəhlə xanımla danışırsınız, Şəhlə xanım. Şəhlə xanım, buyurun, eşidirik sizi. Kibər müəllim, xoş gəldiniz. Bəli, çox sağ olun, xoş gününüz olsun Şəhlə xanım. Siz bayaq dediniz, sizin üçün darıxsınız mı, yeriniz var mı? Sizin burada çox yeriniz var, Kibər müəllim. Çox darıxmışıq, inanırsınız. Çox sağ olun. Minnətdaram. Sağ olun ki, yerim görünüb. Bunu vurğuluyursunuz. Kəmalə xanım da bilir, bu veriliş sizin yerinizdir. Çox sağ olun. Kiməsiniz. Çox sağ olun. Əziz olasınız. Minnətdaram. Çox sağ olun, Şəhlə xanım. Təbrikiniz var. Aha. Sağ olun. Çox sağ olun zənginizə görə, Şəhlə xanım. Düzünü deyim ki... Deyim. Mən inanmam sizin. Baxırdım tez-tez verilişlərə. Olurdu ara sıra, bəli-bəli, baxırdım. Xoşuna gələn və gəlməyən məqamlar var idi, yoxsa yox? Yox, xoşuma gəlməyən məqam. Ümumiyyətlə, insanlar var ki, Kəmalə xanım, bir söz deyim deyilə, həmkarlarımız arasında da aparıcıları nəzərdə tuturam. Görürsən, qonağı çağıranda nəsən, nəyinsə xatirinə, nəyə görəsə qolunu qanadını sındırır, yola salır, deyil, ah, bunu elədim. Bunun xatirinə bugün verilişim baxımlı oldu, olur belələri də. Amma məndə elə xasiyyət yoxdur ki, kimisə əyri əksiliyini onun üzünə vurun və yaxud da söhbət sizdən getmirəm, ümumiyyətlə deyirəm. Və yaxud nəyə görəsə mən olmayan tərəflərindən danışıram. Əgər o insanın görürsən ki, şəxsiyyəti yoxdursa sənətindən danışıram, sənəti yoxdursa özündən danışıram. O ki, qaldı, nəsə xoşuma gəldi, nəsə xoşuma gəlmədi, mənə gəlir ki, insanlar arasında öyüd vermək bu tənbihə bərabər bir şeydir. Yox, mən ümumiyyətlə özümdə məsləhət vermək və tənqid eləməyi qətiyyən sevən insan deyiləm. Və heç bir tənqid deyil, heç vaxt xoşlamıram məni tənqid etsinə. Yox, mən xoşlayıram. Mənim üçün tənqid ən gözəl tərifdir, inandırım sizə. Amma sonra. Aha. İnsanlar yanında yox. Alo, studiyamızda zəngimiz var. Alo. Alo. Alo, bəli. Kəmalə xanım, hansı cəhətiniz xoşuma gəldi? Bax, onu deyim sizə. Mənə elə gəlir ki, aktyor, aktrisa veriliş aparanda o tamaşaçılara daha xoş olur. Niyə görə? Çünki biz haradasa oyunçuluğumuzdan istifadə edirik. Hansı tamaşalardan, hansısa bir məqamlardan o epizodları, fraqmentləri yada salırıq və... Təbii olmaq, inandırıcı gəlmək bu çox böyük önəm, əhəmiyyət kəsb edir. Amma quru-quru salam eləyəkim, xoş gördü sizi. Buyurun, sağ olun, verişimiz qutardı. Yox, təbii ki, bu aparıcılıq deyil. Sadəcə sözlərini demək kimi bir məqama gəlir, çıxır. Teletaypı çatdırır və salam. Hə, yəqin ki. Bəli, studiyamızda çoxdandı gözlədiyimiz o gözəl aparıcımız Əkbərdir, gözəl aktyorumuz Əkbərdir. Çox sağ olun, Kəmalə xanım. Doğrudan da Əkbər burada olmağından tamaşaçılar çox sevinirlər, bilirəm ki, elə mən özüm də sevinirəm. Məndə elə bir istək yarandı ki, görəsən, Əkbər məni cürətləndirmək üçün və yaxud da mənə dəstək vermək üçün heç olmasa mənlə görəsən, duet oxuyar, oxumaz. Duet. Mən bir söz deyim. Deməli, bu yaxın keçmiş zamanda verilişlərin birində elə hər səhər proqramımızda Banu proqramını aparırsın. Günəylə mən duet olaraq aparırdım bu proqramı və Röya qonağımız idi. Mən də Röya sürpriz hazırlamışdım. Dedim, Röya, əgər günlərin birində mən sənə desəm ki, ya, sənlə duet oxumaq istəyirəm, mənə nə cavab verəsən, çünki mən müğənni deyiləm. Dedi, a, o nə deməkdir, Əkbər, sən təki mənlə oxumaq istə, mən oxuyaram. Dedim, mahnı səslənsin. O mahnını biz artıq hazırlamışdıq. Qorxudur məni sevgilim, ayrılıq, fani dünyada olmasın bu mahnını. Biz duet oxuduq, ona sürpriz oldu, sözümün canı. Yəni, niyə də oxumayım ki?
sizinle duyuyoruz. Aa, ben de niye doğum günü? Uzaktan geldim ama sözümü canlılar indi. Baxıram ki, yakin rüya demişsin ki, niye doğumayım ki, tembiresen benim için deyir. O mənə demişdin, niye oxumayayım. Biz oxuduq. Oxuduz. İki duetimiz oldu, aha, ayrılıq ve əstəli küləyim. Siz istəsiniz, sizinle doğuyorum. Hansı mahnıya ama? Ben onu sana birazdan sonra diyelim. Yaxşı, ama, olsun. Ekber, ben sence insan ne vaxt hiss edir ki, bak, ben tam oxumağa hazıram artık. Ki, ben oxuya bilərəm, bəli. Deyim size, deyim size. Yani öz təcrübəmdən deyim. Mənə elə gəlir ki, ilk növbədə bilməlisən ki, səsin yerindədir. Hansı tonallıqdan oxumalısan, bir de görürsən ki, elə bir tonallıqdan oxuyurlar ki, zilə gəlib çıxanda səs çatmır. Bilməlisən, sənin səs registrin, səs diapazonun hardan hansı nota qədərdir. Bu bir, ikincisi, bilməlisən, hansı mahnını oxuyursan, o mahnının melodiyasını bilirsənmi? Üçüncüsünün ki, mahnının sözlerini mütləq surətdə bilməlisən ki, mahnını oxuduğun ərəfədə belə büdürəliyib səndələməyəsən. Yəni bunu hər insan bilmir. Çox vaxt görürsən ki, insan oxuyur və onu elə gəlir ki, yaxşı oxuyur. Elə müğənnilərimiz var ki, öz mahnılarını oxuyurlar Kəmalə xanım, amma digər ki, mahnının sözlərini bilmirlər. Aha, belə də var. Çox əsəbləşirəm onda. Hətta öz səsinin timbrini bilməyənlər də var. Bəli, var, çox var, var, var. Bilmirlər və elə necə gəldi də oxuyacağım. Deyilə, mən oxuyacağım, musiqiçilərə deyil, mən indi oxuyacağım. Siz mənim şahit edin. Daha demirəm, tutalım indi fa major, mi minor. Aha. Bunlar bilmək lazım. Studiyamızda zəngimiz var, alo. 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 Bəli. Salam, əleyküm. Salam, sabahınız xeyir olsun. Yaxşı. Əkbəri görəndən, sevindiyimdən ürəyim partlayır, az qalır infark olam. Allah eləməsin, elə niyə deyirsiniz? Ona qurban olaram. Allah eləməsin. Sənə qurban olum, sənin reisə yaraşdığından qurban olum. Can. Sənin üçün çox darıxmışdım. Çox sağ olun. Ölürəm sənin üçün. Baxmayaraq ki, mənim yaşım çoxdur. Mən sənin nənə yerindəyəm. Amma səni o qədər çox deyirəm ki, az qalır ürəyim partlayar. Elə demin, ölsün siz istəməyənlər. Sənə qurban olum. Allah eləməsin. Həməşə səni görüm. Adınız nədir, adınızı deyin. Lazım deyil mənim adım. Deyilsə yaraşan oğlan. Can, mən istədim adınızı yaddaşıma həqiq etdirim. Mən də sizi bugündən sonra çox sevdim. Mənim adım Səlimə xanım. Səlimə xanım, can, adınız Zahira. Sənə qurban olaram. Elə demin. Çox sağ olun bu sevgi məhəbbətə görə. Mən də sizi öpürəm. Var olun anam. Allah sizə can sağlığı versin. Səlimə xanım, Allah sizə can sağlığı versin. Elə Əkbərdən xahiş edəcəm. Elə mütləq elə sizin üçün gözəl bir mahnılarından elə Səlimə xanım sizin üçün oxusun. Siz də elə yerinizdə qəşəng-qəşəng oynayarsınız. Tamaşaçılarımız oxumur amma bugün mövzumuz oxumaqdır. Xahiş edirik də oxusunlar da. Mən oxumaq istəyirəm. Kim ki oxumaq istəyir elə bizə zəng eləsin. Bizlə bərabər burada oxumaq şansını əldən verməsin. Studiyamızda zəngimiz var. Alo. Bu günləri yağ bala qarışıb. Niyə belə şans bir dələ düşməz? Buyurun zəng eləyin. Alo. Alo. Studiyamıza zəng. Bəli. Sabahınız xeyir olsun. Kimdən danışıram? Şəhla xanım sizin arasında. Bəli, Şəfa xanım, buyurun. Əziz Kəmalə xanımımız. Bəli. Əziz Əkbər balamız. Bəli. Xoş gördük səni, Əkbər bala. Xoş gününüz olsun. Həmişə gezməklərdə olursa. Çox sağ olun. Ürəyim ama buradaydı. Allah sizə sağlıq versin, Əkbər. Çox sağ olun, sizə də həmçinin. Bu üç ayda biz Kəmalə xanımla da öyrəşmişik. Bəli. Sözünüzü, gözümüz öyrəşib. Bəli. Əgər mümkündürsə, gələcəkdə ikimiz bir yerdə veriliş aparasız. İnşallah, inşallah. Elə bir layihə olsa, axşam verilişi əla olardı. İnşallah, ama Şəfa xanım deyin görə bax, hal-hazırda hansı mahnını oxuyardınız? Belə ki olmasa zümzüm eləyərdiniz. Yox, mənim seçim yoxdur. Nə olsun? Xahiş edirik bax, o soba arxasında xörəyi bişirəndə. Yox, xörəyi bişirəndə həmişə xalq mahnıları. Nə olar zümzüm eləyin də bizə qoş. Sonra bülbülləri. Oxuyun. Sarı gəlini, xalq mahnıları həmişə zümzüm eləyirəm. Oxuyun da ruhumuzu dilə gətirin, biz də qoşulaq sizə. Əkbər qurban sənə, mənim seçim yoxdur, vallahi oxuyuram. Mən demirəm ki, indi professional axşam konsertimizdir. Demirik ki, sizi qastrola göndəririk. Belə, özünüz üçün. Belə zümzümə dedik. Xahiş edirik. Bəli, Şəfa xanım, eşidirik sizi. Biz də sizə qoşularıq inşallah. Aha. Alo. Yox, eşidirəm, eşidirəm. Yox, ürək eləmir. Tamaşaçının heybi yox. Bax, çox qəribə bir tendensiya var, ay Kəmalə xanım. Bu konsertlərə gedirsən, görürsən tamaşaçılar, bax, fərəh dolur ürəkləri, istəyirlər curşa gəlsinlər, qol qaldırıb rəqs eləsinlər. Amma nədənsə əl çalmağa belə çəkinirlər. Gözləyirlər ki, kimsə əl çalsın ki, bunlar da onlara qoşulub əl çalsınlar. Bax, bu tamaşaçılarda bu cürət, bu cəsarət deyilən bir amil bir qədər arxa planda gizlənir. Bilirsən, Əkbər, hərdən insanlar birinci olmaqdan çəkinirlər.
O çox insanlar da var. Ki deyir bu işi mən birinci görə bilmərəm. Kimsə etsin mən dedi. Kim soxsun mən də ona qoşulur. Amma sizi görmürlər də, siz kadr arxasındasınız. Oxumaq istəyəndə oxuyun. Hə, Əkbər, doğrudan da elə bir gün olmadı ki, səndən danışmayaq, səni xatırlamayaq. Əsasən tamaşaçılar hər zaman zəng eləyirdilər. Əkbərin filan müğənni ilə duetini istəyirik. Biz o dəqiqə böyük məmnuniyyətlə doğrudan da rejissorlarımız o dəqiqə anındaca tamaşaçıların istəyi ağzından çıxar çıxmaz. O dəqiqə onu efirə veririk. Hər zaman səni xatırlamışam. Çox sağ olun Kamara xanım. Allahın həmişə yadında olasınız. Əslində, bu doğrudan da qürur verici bir hissdir. Təsəvvür edin, yəni bu sənət yollarında addımlayırsan, 22 ildir mən sərasəl musiqili teatrda çalışıram, elə demək olardı ki, aparıcılıq da ora daxildir. Və tamaşaçılar səni yada salır, səni xatırlayır. Bu o deməkdir ki, yəni bu illər ərzində gördüklərin boşa getməyib də, sən nəsə eləmirsən, ürəklərə köçə bilmirsən. Bilirsən, Əkbər, ola bilər ki, hətta hər hansı bir sənətçi, sənətkar nəsə eləsin, eləsin, amma sevilməsin. Bəli, aktor, aktrisi üçün, aparıcı üçün, yəni efirdə olan insan üçün sevilmək, qəbul olunmaq ən önəmli olan şərtlərdən biridir. Bəli, bəli. Çünki ola bilər ki, sən hər zaman efirdəsən, amma sevilmirsən, səni qəbul etmirlər. Bu kifayət qədər var. Amma şükürlər olsun ki, səni sevirlər də, qəbul edirlər, hətta yolunu da gözləyirlər. Bəli. Çox sağ olsunlar. Sən sözün düzü, hər zaman yerin burada görünüb. Mən istəyərdim ki, elə indi də mən qalxım ayağa, sən gəlib oturasan yerində, mən də səni qonağın olum. Hə? Dənənənə, çox sağ olun. Bu sənin yerin. Öz taxtıda açıb da əyləşin deyirsiniz, hə? Mən də burada sənin qonağın olaraq əyləşirəm. Doğrudan da burada çox... Oxay! Darıxmışdım yerin üçün, doğrudan da çox darıxmışdım. Salamlayıram sizi bir daha, əziz tamaşaçılar, aparıcı olaraq. Kəmalə xanım, xoş gəlmişsiniz bu dəqiqələrdə, bu məqamlarda. Əslində, biz proqramımız başlayandan bərabəri, amma indi qonaq və aparıcı qismində salamladım Kəmalə xanımı. Doğrudan da çox yaxşıdır, amma tamaşaçılar gərək bir qədər problem olsa, üzrünü saysınlar, çünki qulaqçıq məndədir. Aha, indi nə baş verəcək, onda siz mənə deyin, mən də... Sən mənə sual verə bilərsən. Aha, mənim xəbərlərə bağlanacaq ona görə. Kəmalə xanım, bir söz soruşum sizdən. Ümumiyyətlə, bu aparıcılıq sahəsində, bu üç ay ərzində nə qazandınız? Çox şey qazandım. Ona görə bayaq dedim ki, rəhbərliyə minnətdaram. Ona görə ki, doğrudan da heç bir praktikam, təcrübəm olmayan bir qapıdan girdim. Hevslənmək, peşmanlıq heç, nə danışırsınız? Xeyr, xeyr, əksinə. Doğrudan da nə yaxşı ki, mən bu üç ay müddətində mən bu verilişi apardım. Çox şey qazandım, inanın. Birinci, ikinci günlər, əsasən ilk həftələr qulaqçıqda eşitmək, bir qulaqla eşitmək, rejissor otağını bir qulaqla qonağı eşitmək, bir gözlə monitora baxmaq kimi göstərirlər, o biri gözlə senarini oxumaq. Yəni, bu mənim üçün dözülməz idi ki, bu nədir, bu necə olacaq? Nə gözəl ki, siz bu mərhələni adladınız. Ancaq sözün düzü, mən çox minnətdaram, oradan çox böyük təcrübə keçdim. Mən icazə verim, mən işarə edirlər ki, mən artıq monitorun yanında olmalıyam. Çünki birazdan xəbərlərimiz başlayacaq. Saatları 10 tamamı göstərir, əziz tamaşaçılar. Bu o deməkdir ki, biz bu saatı olan xəbərləri sizin nəzəri diqqətinizə çatdıracaq və birazdan bağlanırıq xəbərlərin studiyasına. Nurlan, sabahın xeyri olsun, qulaqçıq Kəmalə xanımdadır deyən tərcüm edəcək ki, sən nə deyirsən? Sabahın xeyri, Nurlan. Necəsiz? Mən bugün sizlə vidalaşıram. Daha sizə sual verən olmayacaq. Siz də gəlin bura, xayiş edirəm Kəmalə xanım. Bərabər olaq bu məqamda. Nurlan, nədən kimdən xəbər verəcəksinizsə, böyük məmnuniyyətlə xəbər başlıqlarını eşitmək istəyirik. Azərbaycanımızın əməkdar artisti, Bəstəkarlar İttifaqının üzvü, Bəstəkar müğənnimiz İlza xanım, xoş gəlmişsiniz. Kəmalə xanımla da görüşün, zəhmət olmasa. Həyata küsmə, ay nə gözəl mahnı, repertuarınızın ən gözəl mahnılardandır. İlza xanım, görüşün. Çox sağ olun, sabahınız xeyir olsun. Sizin də həmçinin, buyurun, dinləyək sizi. Həyata heç vaxt, heç bir zaman küsməyin. Hayata küsme, küsme hiçbir zaman. Hayata küsme, küsme sen bir dayan. O çok güzel, o çok güzel, o şirin, o çok kısa. O senin, o çok güzel, o şirin, o çok kısa. O senin. Yok bir kimsenin
sana. Yaşa öz hayatını doya doya. Sevinciyle, acısıyla, sevgisiyle, gözyaşıyla, gülüşüyle, kederiyle, gülüşüyle, gözyaşıyla, sevgisiyle, acısıyla. Günler dönen, iller dönen, giden giden, iten döneldi. Günler dönen, iller dönen, giden dönen, iten döneldi. İller dönen, giden giden, iten dönen dedi. Günler dönen, iller dönen, giden dönen, iten dönen dedi. Yaşa öz hayatını sire sire, yaşa öz hayatını doya doya. Sevgin puç olsa da, gözün yaşla dolsa da, yaşa öz hayatını, yaşa öz hayatını doya doya. Küsme kim olar? Hayata küsme. Çünkü o çok güzel. O çok şirin. O çok kısa. O senin. Hayata küsme. Sen bir dayan. Hiçbir zaman hayata küsme. Ahı o sendir. Yaşa onu seve seve. Yaşa onu doya doya. Küsme hayatına. Dünya bir penceredir. Her geleni bakar gider. Hayata küsme. Teşekkürler Elza Hanım, hoş geldiniz. Hayata küsme, yaşa öz hayatını doya doya. Ama əfsuslar olsun ki, hayatta elə insanlar olur ki, öz hayatları yadlarından çıxır. Başlayırlar başkalarının hayatı ilə maraqlanmağa. Kim hara getdi, hardan gəldi, nə aldı, nə gətirdi. Əyləşin, hoş geldiniz. Əslində biz elə bu mahnı ilə sözləri Qəndirə Paşayevin musiqisi mənə aid. Elə insanları hər birinə, biz necə, kamil insan yoxdur həyatda, yəni hər bir insanlar. Sizin əlinizdə mikrofon var, İlza xanım, buyurun. Bilirəm, mikrofon müğənnilərin ən yaxın dostudur. Həyatda çox insanlar var ki, onlar bilmirlər. Yəni, amma heç bir kəs istəməz ki, özünə ziyan gətirsin, düzdür? Bəli. Ona görə də onlar bilməməzlikdən, bəzi şeylərdən məşğul olurlar. Əslində biz musiqiçilər, öz musiqilərimizlə, öz ünsiyyətlərimizlə onlara həqiqəti anladırıq. Amma mən bu mahnını bugün ifa etəndə Kəmalə xanımı burada gördüm. Sanki Kəmalə xanımın o zamanlar Pantomima Teatrında qaz balaları... Ana qaz. Gənc tamaşaçılar teatrında. İnanırsınız, mən o tamaşaya baxanda elə... Çox necə deyərlər, neçə bir vaxtlarla özümə gələ bilmirdim ki, o mənə təsir etmişdi Bəxtiyar Xanzadənin. Yox, Nicat Kazımovun. Nicat Kazımovun, hə, Nicat, yəni hamısı eyni məktəb olduğu üçün. Mənim də arzum da Nicatın bir quşunda bir tamaşa oynayayım. İnanırsınız, Nicat maşı, doğrudan Nicat Kazımovun, necə deyərlər, onun rejissorluğu ilə, maşallah, gör, məktəb necə özünü göstərir də. Eza xan. Və ona görə deyirəm ki, Kəmalə xan da burada olduğu üçün bugünləri gördüm ki, gedir, sağollaşır. Bəli, bəli, bəli. Və dedim ki, həyata küsmə Kəmalə xan. Yox, əsla, yox, heç var. Əsla, mən inanmıram. Mən siz onu oxuyanda fikirləşdim ki, doğrudan mı belə insanlar var ki, həyata küsürlər? Çünki insan öz həyatından küsərsə, öz həyatını yaşamazsa... Həyat tazaldı da Kəmalə xan küsənlər dolu. Kəmalə xanım elə seriallar gözləyir. Ama bu dəqiqələrinizdə qoşulmuşuq sizin. 104 FM-in Space Radio-nun dinləyicilərini ürəkdən alqışlayıb salamlayıram. Bizi dinləyin, əziz dinləyicilərimiz. Əgər iş başındasınızsa, sükan arxasındasınızsa, proqramımızı dinləyin. Çox gözəl anlar, dəqiqələr yaşanacaq. Elə proqramımız başlayar-başlamaz. Bizim əzizimiz bu 3 ay müddətində hər səhər proqramını idarə edən, aparan, Gənc Tamaşaçılar Teatrının aparıcı aktrisalarından olan əməkdar aktrisamız Kəmalə xanım Müzəffər proqramımızın hal-hazırda qonağıdır və digər qonağımız da əməkdar artistimiz, Bəstəkarlar İttifaqının üzvü, bəstəkar müğənnimiz Elza Seyidcahan. Xoş gəlmişsiniz hər ikiniz. Mən Elza xanımı təqdim eləyəndə, misal üçün, bugün mən təqdim eləsəydim, misal üçün, çünki qonağım olmayıb demək olar ki, ancaq bayram günü qonağım olmayıb. Bir o qədər böyük təqdimat etmək olmurdu. Qonaqlar hamısı gəlib, oxuyurdular, gedirdilər və deyərdim ki, aktyor marşının ifaçısı. Bəli, aktyor amaktorlar üçün, hər bir aktyor üçün yaşından əsli olmayan
gənc aktordan ta qocalmış aktora qədər bu marşı, bu mən aktoram. Aktorlar himni deyərdim mən. Mən himni deyərdim, bu marşı yəni. Bəli, bəli, bəli. Bax, o qədər gözəl. Vahid Əzizin sözlərinə. Bəli, o aktorların taleyini, əhval-ruhiyyəsini, həyat yolunu əks etdirən elə bir mahnıdır ki, inanın, mən hər fikirləşirəm ki, kəş indi, bax Elcə xanım bunu oxuyaydı, kəş bu mahnı səslənəydi, hər dəfə də aktorlardan da söhbət gedəndə. Amma bir fragment səsləndi bugün proqramımızda. Səsləndi, bəli, biz bugün oxumaqdan da aşırıq. Əziz tamaşaçılar, proqramımız başlayar başlamaz. Kəmalə xanım proqramı açıq elan etdi və söylədi ki, mövzumuz oxumaqla bağlıdır. Mən oxumaq istəyirəm. Oxumaq istəyirəm, bəli. Elcə xanım, insanlar nə vaxt oxumağa ehtiyac duyurlar və sıradan kimsə oxumaq istəsə oxuya bilər, yəni onun müğənni olmağı nə dərəcədə? Oxumaq istəyirəm, dediniz, mənim bir filmə mahnı bəstələyirəm, filmə yadıma düşdü. Bəstəkarı Polad Bülbüloğlu yadınızdadır, balaca bir qızlığımızda. Həsən Turabov, Nəsibə xanım Zeynalova, Amalya xanım Qənahova. O qızı özü gətirir məktəbə oxumağa, yəni ki, doğrudan da əgər fitri istedadı varsa, özü bilirsiniz ki, məlum səbəblərdən mən neçə illərdir ki, mülsüz oluram, rayonlarımızı gəzirik. Bu da əlbəttə bizə ullarımızdan, ulu öndərimizdən qalan yaxşı bir mirasdır ki, istedadlara hər bir zaman dövlətimiz dəstək olur və biz də bir musiqiçi kimi, peşəkar musiqiçilər kimi bu yolda bu misiyanı davam etdiririk. Bunu özümüzə borc bilirik və ona görə mən bu zamanda doğrudan da bilmədiklərində çox bir şeyləri öyrəndim. Hər gündə elə öyrənirəm bu uşaqlardan və görürəm hərdən elə bir səslərlə rastlaşırıq ki, mən deyirəm ki, bu səs hər insana Allah tərəfindən verilmir. Bu səsi saxlamaq günahdır. Və bu səsə, necə deyərlər, kömək edən insan isə böyük savabı qazanır. Çünki bu Allahın verdiyi bir xəzinədir. Və xoşbəxt xalqıq ki, bizim Azərbaycanımızda cürbəcür tembrlarda, yəni ki, bu baritonlar, tenorlar, altlar, sopranolar, yəni xalq musiqimiz bunlar bizə bəxşişdir, Allahda bir xəzinədir. Ona görə hər bir işi görəndə, evi də yığışdıranda, yemək də pişirəndə, ruslarda bilirsiniz, yemək pişirəndə onların hər yeməyə, biz hətta bu çəkiliş zamanlarında Gədəbəyin Slavyanka kəndində olduq, gördük orada rus peçləri var ki, orada onlar məxsusi yeməklərin də öz musiqiləri var imiş ki, o yemək hazırlayarkən musiqini pişirirsənsə, o yemək o musiqinin sədaları altında daha öz adına layiq pişir. Həkimlərimiz əməliyyatları musiqinin sədaları altında keçirdiyi yəni kimi zəngimiz var. Çox özür istəyirəm, Elza xanım, söhbətimizə virgül qoyaq. Alo, alo. Alo. Sabahınız xeyir olsun. Sabahınız xeyir, Əkmər Məlim. Sizi xoş eşitdik, kimlə danışırıq? Xurama xanımla. Xurama xanım, buyurun, eşidirik sizi, qonaqlarımızı da salamlaya bilərsiniz, buyurun. Çox şadam sizi görməyə. Çox sağ olun. Əkmərin məzuniyyətdən sonra qarşımadım, salamlayıram onu. Çox sağ olun, əzizim, minnətdaram. Kəmalə xanımı bir aktrisa kimi sevmişdim, aparıcı kimi də sevdim onu. Davamlı olsun. Çox sağ olun. O da mənim çox sevimli müğənnimdir. Çox sevirəm onu. Hamısı deyilsin, bəli. Yaxında, ayın 15-də mənim nəvəm Gümüş 1-ci məktəbə gedib. Paş eləyərdim, onu təbrik eləyərdiniz. Biz də qoşuluruq, Xurama xan. Xurama xan, mahnı oxumaq istəyirəm. Mövzumuz belədir. Mənə elə gəlir ki, hansısa bir mahnını zümzümə etsəz, hamımızın ürəyincə olacaq. Hansı mahnı dilinizdə əzbərdir? Uşaqlıqdan çox sevirəm mahnıları. Biz onsuzdan musiqiyə bağlı xalqıq. Heç vaxt, necə deyim, yaddan çıxmayan canlı karifeyimiz Zeynəb Xanlarovanı çox sevirdim. Həmişə o mahnılarını zümzümə eləyirdim. Yalnız onun mahnıları ilə böyümüşüm. İndi də mən həmişə evdə, iş görəndə, fırıq pişirəndə həmişə zümzümə eləyirəm. Buyurun, biz böyük... İndi sizin üçün bir də mahnı... Şövqlə dinləyək sizi, buyurun. Bahar gəlib göy çəmənə yar. İstəyirəm, görəm səni, əsir saçıb yasəmənlər yar. İstəyirəm, görəm səni, inan könlüm uymaz ya da eşkin salıb məni yolda, gecə yatıb yuxumda da, yuxumda da. İstəyirəm, görəm səni, İstəyirəm, görəm səni, ay Əkbər, görəm səni. İstəyirik, görək səni, İstəyirik, görək səni, ay Əkbər, görək səni. Bəh, bəh, nə gözəl, ürəyimə yaxşı bir yayıldı. Çox sağ olun, Xurama xanım, minnətdaram. Çox gözəl, çox pagəzəl. Həqiqətən də, ümumiyyətlə, biz Azərbaycan xalqın musiqiyə çox bağlı xalqıq. Hətta mən fikir vermişəm, istər videolent yazılarından, zapislərdən də bizim musiqimiz hansı ölkədə səslənirsə, o ölkənin vətəndaşları
bizim musiqini ayaq üstə alqışlayırlar. Musiqimizin əzəmətindən xəbər verir. Elza xanım, sözünüz yarımçıq qaldı. Mən bilirsiniz, Əkbər, nə demək istəyirəm? Doğrudan da bizim Azərbaycan xalqımız o qədər istedadlı xalqdır ki, mən bunu efirdə də demişəm. Yəni, baxın, qərb musiqisi, şərq musiqisi, biz musiqilərin, hər bir ölkələrin musiqilərini ifa edə belə. Bəli. İngiliz dili, rus dili, yəni ki, başqa xalqlar hind musiqilərini, ərəb musiqilərini ifa edirik. Amma başqa ölkələr bizim musiqilərimizi çox çətinliklə ifa edirlər. Biz çox asanlıqla ifa edirik. Bu da ondan xəbər verir ki, bizim xalqımız çox istedadlıdır. İnanmıram ki, dünyanın hansısa yerində muğamı yəni oxuya bilən bir... Olanda da cüzü, zümzü bilirlər, hiss edirlər, eləyirlər. Yox, Fransızlar oxuya bilmirlər. Hindlər də, ərəblərin də özlərinə məxsus muğamları var. Bəli, amma bizim muğamımız qədər zəngin deyil. Və deyərdim ki, mən... Bilirsiniz necə? Var bizim musiqiçilərimiz peşəkar, oxuyurlar. Onlar bir başqa. Bir də var oxuya bilməyən, amma musiqini o qədər duyan bizim xalqımız var ki. Və ona görə də bizim fitr istedadlarımıza, bizim sənət insanlarımıza devlətimiz bir dəyər verirsə, xalqımız da bir tərəfdən böyük dəstəkdir, sənətkarı xalq saxlayır, sənəti yaşadırlar. Və mənə gəlir ki, öz gözümün qarşısında sənə bu sualın bir alət canlandırdı. Hansı alət? Bir var, elə bir piyanina aləti. Piyanina aləti var kökdə və klaviyaturaları, dilləri, qara və ağ dilləri üzərində. Bu, oxuya bilən insanlardır. Yəni, içlərində, daxillərində musiqi var və onların ağ və qara dilləri kökdədir, oxuyurlar. Bir də var ki, daxilləri musiqi ilə dolu, ancaq o insanlar ki, hansı oxuya, onları türklədimcə, dışarı çıxara bilməyənlər, onların klaviyaturaları yoxdur. Nəfis, əziz tamaşaçılar, irəliyən dəqiqələrdə Kəmalə xanımla bağlı sizə elə bir sürprizimiz olacaq. O sürprizin biri də məndən təqdim olunacaq. Əminəm ki, hamınıza maraq doğuracaq və Kəmalə xanımın özü də təəccüblənəcək. Alo, alo, alo. Alo, sabahınız xeyir olsun. Ay, belə sabahınız xeyir olsun. Xoş eşitdik sizi. Kimlə danışırıq? Həqiqət xanımdır. Həqiqət xanım, buyurun, səsiniz gəlsin. Həqiqət, xoş gəlmişsiniz bizim bu efirə. Çox sağ olun, əzizim. Çox dağışmışız sizin üçün. Xoş gününüz olsun. Kəmalə xanımı salamlayıram. Elzi xanımı salamlayıram. Hamınız efirə yaraşırsınız. Allah sizdən sağ olun, hamınıza. Çox sağ olun, əziz olasınız. Həqiqət xanım. Bəli. Bugün mövzumuzla bağlı mən istəyərdim hansısa bir mahnını bizim üçün zümzüm eləyəsiniz. Bəli, mən həmişə lirik mahnılara xoş deyirəm. Rəhili Həlsanım, mərhəm Rəhili Həlsanımın oxuduğu mahnını çox həmişə zümzüm edirəm mən. Oxuyun, biz də dinləyək. Buyurun. Buyurun, eşidək siz. Ellərini darayıb, qoynuma sa gecələr, qoynuma sa gecələr. Sənin həsrətindəyəm, gecələr, ay gecələr. Avazı var, ha. Gecələr, ay gecələr. Ürəyimdə səhərin neçə həsrəti varmış. İntizar qalmağımdan gecə uzun olarmış. Gecələr, gecələr. Gecə uzun olarmış. Ziri də var, qalxan. Qışdə uçar hər yana, hardan hara gecələr. Mən həsət aparıram yatanlara gecələr. Bravo, bravo, bravo. Təşəkkürlər Həqiqət xanım. Təbrikləriniz varsa, təbriklərinizi də səsləndirin zəhmət olmasa. Bəli, Əkbər müəllim, eşidirəm sizi. Təbrikləriniz olacaq, Həqiqət xanım. Bəli, mən sizə zəhmət olar hamınıza. Sizə istəyirəm ki, bir düet oxuyasınız. Mətən xanım oxuduğu düeti. İskəndəri ilə böyük məmuniyyətdən qeydə aldım səhinizi. Çox sağ olun. Sarıq Qədimova, Allah rəhmət eləsin. Sarıq Qədimova, o qədər onları seviblər, onlara qulaq asıblar ki, mən bilsəydim ki, mövzu budur, bir xanım var, bibi deyirəmə, ona bəlkə bizə baxırsa qatılsın efirə. Oxuyur, elə bir ki, Rübabə Muradova, Əkbər, inanırsan, deyirəm, gör, nə qədər səslər qalıblar kənarda. Yəni, kimisə bir evdən icazə verməyiblər, kimisə, nəsə, başı qarışıb. O deyir ki, mənim anam tez erkən rəhmətə getib, bacımı, qardaşımı böyütdüm. Ona görə səs elə qalıb ki, su kimi aydın qalıb, ha.
Amma mən ona deyirəm ki, siz gəlin də bir gün efirə qatılın, qoy görsünlər ki, bizim necə doğrudan da istedadımız var. Utanır deyir, qızım icazə vermir. Olur, ama həyatlar, həyat təzadlarla doludur, zəngidir. Ona görə əfsuslar olsun ki, bir çox istedadlı insanlar pərdə arxasında, kadr arxasında qala-qala, ama şahid olmuşuq da, istedadsızlar da ayaq açıb yeriyiblər. Oxuduğu kimi, həyatdan küsməsin öz həyatını. Ona nə verilirsə, ona şükür eləsin, elə onunla da qani olsun. Təbriklərimiz var. Bugün Arzu müəllimənin ad günüdür. Onu bu münasibətlə anası, bacısı, ulduz, bütün doğmaları, əzizləri ürəkdən təbrik edirlər. Təbrikə Arzu xanımın rəfiqələri, Müşabə, Məlahət bu təbrikə qoşulurlar və tələbə yoldaşları da ürəkdən təbrik edir Arzu xanımı. Biz də arzulayırıq ki, Arzu xanım elə adı kimi həyatda bütün arzularına, istəyinə çatsın inşallah. Həftənin şənbə günü Fərid bəylə Türkan xanımın toyu oldu. Valideynlərini təbrik edirik. Əmsi Vidadı təbrik edir, anası Nərminə. Fərid bəyin anası Fəridə xanım, atası Zakir təbrik edir. Biz də təbriklərə qoşuluruq. Orxanın ad günü olub. Anası Sevinç, atası Amil, qardaşı Kamal, xalaları Səbinə, Sidiqə, babası Müstəcəb, nənələri Zahirə, Sədaqət xanım ürəkdən təbrik edir. Bu təbrik deyil, şpargalkadır bu. Rusiyanın Psiqursk şəhərində yaşayan Hüseynin 3 yaşı tamam olub. Onu təbrik edirlər. Atası Xəyal, anası Maria, babaları Vüqar, Arzu, nənələri Fərvanə, Rainə, xalası Əlfidam, birisi Güllü ürəkdən təbrik edir. Birazdan digər təbrikləri də oxuyacağım. Sürprizimiz olacaq. Ezza xanım, oxumaq istəyirəm. Mən elə oxumaq deyəndə ki, ikisimiz də elə bir sözləşib giyinmişik. Leyci Şarma buradan təşəkkürmək bildirirəm. Bizə zəng vurublar. Mənim bir gün bəzləyiblər, yollayıblar bura. Onlar da baxırlar, qatılmaq istəyirlər. Onların da çox gözəl səsləri olan var. Yəqin ki, onlar da bizə bir musiqi ifa edəcəklər. Leyci Şarım kollektivini. Mən oxumaq istəyirəm. Sən oxumaq istəyirsən. İcazə verirsiniz. Əlbəttə ki. Onda mikrofonu mənə verin. Xahiş edirəm sizdən. Birazdan sizi dinləyərik. İndi mən oxuyuram. Rauf Hacıyevin bəstəsidir. Baba Vəziroğlunun sözlərinə, haradasa sevgi var. Əgər sevginizi, məhəbbətinizi hələ də tapmamısınızsa, arayın, axtarın, nə vaxtsa ünvanına çatacaqsınız. Həyata küsməyin. Bəli. Heç bilmirəm nə görmüşəm gülüm səndə, üzüm gülür biz görüşəndə. Sevgilim, hər gün səni mən gözləyirəm, bir vəfalı yar izləyirəm. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib tək axtarır yar, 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 yar. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib tək axtarır yar. Hak yorul, bu yollar bizi qovuşdurur. Elə bilmə ayrılırıq, gen düşürük, dünya dardı biz görüşürük. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar, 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 yar. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar. Bilmirəm nə görmüşəm gülüm səndə, üzüm gülür biz görüşəndə. Yazda çiçək qışdan icat gözləyirik, bir vəfalı yar izləyirik. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar, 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 yar. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar.
gelsin bu yollar, hardasa sevgi var, bizi gezip aktarır yar. Neylesin bu yollar, hardasa sevgi var, bizi gezip aktarır yar. Bizi gezip aktarır yar. Bizi gezip aktarır. Teşekkürler, minnettarım. Mikrofon kalsın size İzahan. Birazdan sizin ifanızı eşitmek isteyeceği ama hal hazırda sürprizimizin biri hal təqdim olunacak. Bu Kemal Hanım'la bağlıdır. Bu 3 ay ərzində, 3 ay müddətində Kemal Hanım'ın her səhər programını apardığı o məqamlarda o saniyeler anba an lentə alınıb. Baxa, 100 dəfə demeydiyse. Her vaxtınız xeyir, necəsiz? Ben yaxşıyam, siz necəsiz? Fantastik. Aha, hətta belə. Bilirsiniz nə olub? Aha. Ağlamak güzeldir, süzülürken yaşlar gözünde. Sakın utanma. Evvelce siz hayata gülümseyin ki o da her zaman size gülümsesin. Gülürler. Her seherle kalın. Əla, əla. Təşəkkürlər, minnətdarıq rejissorumuza da, amanatçımız Aysiyyə da çox sağ olun. Uşaqlara təşəkkür edirəm. Çox gözünə yadıma düşdü. Aha. Allah ruhları şad eləsin. Nəsibə Zeynalovanın bir tamaşası var idi. Mono tamaşa. Bəli, yadınızdadır da. O Nəsibə Zeynalovanla görüş. Onu mənə xatırlatdı. Doğrudan da mən indi Əkbər sənədə qulaq asdım, dinlədim ki biz yadıma nə düşdü, Allah ruhunu şad etsin, şad eləsin. Yenə Hacıbaba Bağırov. Bəli. Necə musiqili komediyamızda o vaxt Hicran tamaşasında onlar necə oxuyurdular. Həm yəni ki sizi kimi aktyorlarımız, Kemalə xanım kimi sizi kimi aktyorlarımız, aktrisalarımız var olsunlar ki bizim o Stanislavski məktəbi itməsin ki. Yəni hər siz mükəmməlsiniz, danışığınız, oxunuşunuz, hər bir şey, diksiyanız. Yəni ki mən sizə baxanda Şükür edirəm ki, nə yaxşı doğrudan da bu aktyor Həsən Turabovlar, yəni Əlabbas Qədirovlar, Yaşar Nurilər, Telman Adıgözəlovlar, o məktəb itməsin ki, sizlər var olasınız ki, davam edəsiniz. Çox sağ olun. Əslində, daxili dünyası, mənəviyyatı, hər baxımdan zəngin olan bir xanımdan bu sözləri eşitmək doğrudan da çox xoşdur, İzaxanım. Çox sağ olun. Amma aparıcılıqla bağlı mən Kemalə xanıma sual vermək istəyirəm o məqamları. Saniyə bə saniyə rejissorumuz lentə almışdı. Kemal xanım, ümumiyyətlə aparıcılığa gəlincə, çünki sizin bu təcrübənizi ilk dəfə idi ki, bəli, siz aparıcılığa canlı yayım, bəli. Tamamilə ilk dəfə idi. Bir neçə dəfə nə dərəcədə çətin idi? Çox çətin idi. Bayaq dedim ki, yəni bir qulaqla rejissor otağını eşitmək, bir qulaqla qonağı eşitmək, bir gözlə monitora baxmaq kimi göstərirlər, o biri gözlə də ssenariyə diqqət yetirmək ki, heç nə çaşbaş düşməsin. Təbii ki, ilk günlər çox çətin idi, amma son bu avqust ayından bu günə kimi o qədər asandıydı ki, elə bir gözümlə ssenariyə baxıb artıq bilirdim, bravo, mövzunu əla bilirdim və artıq tamamilə elə bil ki, öz akvariumumda, öz okeanımdaydı. Əla, əla. Studiyamıza, ay mən çaşdım, istəyirəm studiyamıza zəngin. Buyurun, siz qəbul edin, nə qəbəhat var ki? Mən qonağam. Buyurun, Kemalə xanım. Buyurun, əzizim. Qonağım, mən qonağam. Heç nə olmaz. Alo. Alo. Bəli. Salam, Kemalə xanım. Sabahınız xeyir olsun. Necəsiz? Yaxşıyam, siz necəsiz? Çox sağ olun, yaxşıyıq. Əkbər bəyi də salamlayıram, təbrik edirəm yenidən efirə qayıtdığına görə. Çox sağ olun, mən də sizi ürəkdən salamlayıram. Daima efirlərdə görünəsiniz. Çox sağ olun. Ezi xanımı da salamlayıram. Sağ olun, çox sağ olun. Kemalə xanıma da bol-bol rollar arzulayıram. Təşəkkür uğurlar, edirəm. Müvəffəqiyyətlər diləyirik. Kimdən danışırıq? Cəmilə daimi tamaşaçısınız. Cəmilə xanım. Bəli. Adınıza çox gözəl bir mahnı həsr olunub. Hə-hə. O mahnını bizim üçün zümzüm eləmək istəməzdiniz mövzumuzla bağlı. Yox, bağışlayın, səsim yoxdur, edə bilmərəm. Bəs sizin üçün o mahnını oxuyublar, yoxsa yox? Bəli, oxuyub, atam oxuyub. Oxuyub, mən də Cəmilə yazmış ama, Cəmilə xanım, istəyirsən iki dəfə burada oxuyayım bir parça. Nə olar, xahiş edirəm. Cəmilə qız, Cəmilə, gəl gedək bənimlə. Ben sana aşık oldum imanıma dinime.
Bəh, bəh, bəh. Cəmillə kız, Cəmillə bir yerdə. Gəl gedək benimlə. Ben sana aşık oldum. İmanınma dinime. Türk sözleridir. Allah, Allah. Bu da bizden size bir Ermağan. Cəmillə xanım, təbrikləriniz olacaq. Bəli, təbrikim var. Buyurun. Xanımı çox sağ ol, təşəkkür edirəm. Siz sağ olun, var olun. İfayə görə. Buyurun, eşit edin. Dünən mənim xalam Xalidənin ad günü olub, 57 yaş tamam oldu. Onu təbrik edirəm. Bacısı Rəhilə xatirə təbrik edir. Qızları Aynurə, Elnurə, Fizzə. Bir də bacısı qızı Cəmilə təbrik edir. Qoşulur. Ez xanımdan hər hansı bir mahnını xalam üçün istəyərdim. Böyük məmnuniyyətlə birazdan ifasını səsləndirər. Bizim də təbriklərimiz var. Gürcüstanın Rustavi şəhərində yaşayan Şəfiqə xanımı ad günü münasibətilə təbrik edirlər. Yoldaşı Elşəm, qaynanası Bənövşə, anası Tamilə, qaynatası Musa, atası Ələskər, baldızları Elmira, Ramilə, qardaşları Ramin, Rafiq və Tofiq bütün əzizləri bu təbriklərə qoşulur. Bugün Aytən xanımın da 25 yaşı tamam olur. Onu təbrik edirlər. Həyat yoldaşı Ramin, qızı Xədicə, anası Rəsmiyə, atası Firudin, qardaşı Rəşad, bacısı Günay, bacısı qızı Nuray. Bütün qohumlar onu sevənlər ürəkdən təbrik edirlər. Bir təbrikimiz də var. Bugün Əliyev Ramilin 22 yaşı tamam olur. Təbrik edirlər atası Mehman, anası Gülbəniz, qardaşı Samir, bacısı Xəyalə, Günay, yaxın qohumları Nuray, Muraz, Nadir, Amir, Səma, Nərgiz, Fəxriyə, Zülfiyə bu təbriklərə qoşulurlar. Babası Müseyib və nişanlısı Aytaj da bu təbriklərə qoşulur. Mənə gəldik o məğrəbədə qalan olmadı. Hamısının adını çəkdim. Mən istəyərdim ki, dünən bizim Azərbaycan Milli Musiqinin günü idi. Bizim Azərbaycan klassik musiqisinin, milli musiqimizin duhası, banisi, dahisi Üzeyir Hacıbəyevin. Biraz əvvəl vurğuladım. Bəli, sən də vur, mən də özümə borcluyam. Sabah da mənim qızımın ad günüdür. Təbrik edirəm. Onun ana olmağı. Onun ana olmağına da barmaq gün necə deyərlər? Qızımın ana olmağına, bəli, bəli. Təbrik edirəm bütün ad günü olana. Amma bir kədərli günlər də yaşadıq. Siz aktyorsuz onu deməmək olmaz. Türk sənət aləminə də ağır içki üz verdi. Tariq Akan dünən dünyasını dəyişdi. Onların da başları sağ olsun, bizim də. Çünki o aktyoru çox sevirdik. Bəli, filmlərinə baxın. Yəni, xoş günlərlədir, acı günlər qardaşlar. Elza xanım, məqam yetişdi. Dondan dona girərik, sevilərik, sevərik. Milyon həyatı gəlib, milyon dəfə ölərik. Amma indi başqa mahnı oxuyacaqsınız Elza xanım. Bilmirəm. Məmməd Araz yarı gözlər, Bağban bağda barı gözlər. Nə gözəl. Əziz tamaşaçılar, bugün səhərimizi bax belə əhval ruhiyyədə, belə ovqatda açdıq. Elza xanım növbəti ifasını sizin üçün səsləndirir. Bu mahnını da dinləyin və mahnının sözlərində olan o sətirlərdən özünüz üçün nə isə mənimsəyib götürməyi bacarın. Buyurun, dinləyin sizi. Çay olsa köyüm bizim varı gözler. Önden çiçek olsa köyüm bizim
olsa. Bravo, teşekkürler İza Hanım. Minnettarız. Space Televizyası'nın sevilen tamaşaçıları, 104 FM'in Space Radyo'nun sevilen dinleyicileri. Baksaz məsləhətdir. Baxmasaz olmaz. Space'in onsuz bir gün olmaz. Reklamlarda, reklamlardan sonra programımızı devam ettireceğiz. Fanınızı alanızda eşitəcəyik. Reklamlardan ayrıldığı Azərbaycanın əməkdar artisti Elza Seyidcahan ifası ilə proqramımızı davam etdirir. Müəlliflər vurğulayın Elza xanım. Ölürəm bir dəli sevgidən ötürü. Oh. Bəstəkar Elza Seyidcahan, şair Musa Yaqub. Bəh, bəh, bəh. Sevgi, məhəbbət dolu günlər arzulayırıq hər birinizə. Thank you.
Teşekkürler Elza Hanım, minnettarız, var olun. Bu besteye göre, sətirlərə görə təşəkkürümüzü bildirik müəllifə. Əkbər aranjmanları təqdim edib. Vurğulayım, vurğulayım. Yaşar baxış etdi, ölürəm bir dəli sevgidən ötürü mahnımı. Həyata küsümə mahnımı Emil Əfrasiyab və Məmməd Araz Yarı Gözlər Cəmil Əmirov. Amma bu mahnıların da ikisində də səslər eşidirsiniz. Bu da bizim çox sevdiyim, özünüz bilirsiniz, mənim mahnılarımı da ifa edən Ramal. Aha, sağ olsun, salamlayırıq Ramalda. Çox sağ olun İzah xanım, təşəkkür edirik, var olun. Əziz tamaşaçılar, gördüyünüz kimi qonaqlarımız Azərbaycanımızın əməkdar artistləri 3 ay sərasər davamlı şəkildə hər səhər proqramını idarə edən, aparan Kəmalə xanım Müzəffər və sevilən müğənnimiz həm də bəstəkar Elza Seyçahan proqramımızın qonaqlarıdırlar. Space Radio'nun sevilən dinləyiciləri bizi hal-hazırda eşidirsiniz. Kəmalə xanım, sualım sizə də. Bax, proqramımızın əvvəlində mövzumuzu elan etdiniz, oxumaq istəyirəm. Bilirəm ki, ümumiyyətlə, bu incəsənətdə, bu sahədə olan insan oxuya bilməsə də belə, mütləq surətdə ürəyi oxuyur. O, bəzi insanlar var, rəqsə dəvət edirsən, deyir, mən rəqs etməyi bacarmıram, elə şey ola bilərmi, deyir, mən ürəyimdə oynayıram, elə insanlar da var. Kəmalə xanım, o hansı mahnılarda, hansı musiqilərdir ki, bax, onu həmişə ifa etmək istəmişsiniz? Lirik, yoxsa şəbii ki, lirik? Bu nədən irəli gəlir təbiətinizdə? Ruhumdan irəli gəlir ki, hər zaman lirik duyğularla yaşamışam. Yəni, heç vaxt olmayıb ki, çox şənlənən, çox şənliyə can atan biri deyiləm, qətiyyən. Hər zaman, hətta ətrafında nə qədər də şən insanlar olsa, daxilim hər zaman bir qədər... Minor xanımsın. Minor xanımam, hə. Minor xanımsın, tamamilə minor xanımsın. Ruhu kökü. Amma əslində... Yəni, bir balaca iki dənə beyt bəsdir ki, məni dayanmadan ağlasın. Kövrələ biləsiniz. O deyiq ağlasın. Həyatınızla bağlıdır, Kəmalə xanım. Yox, ruhumla bağlıdır. Məncə, musiqini duymağı ilə bağlıdır. Onda payı sizin fəsindir ki. İnsan ağlamaq o deyil ki, o dərddir. O sənətin böyüklüyünün qarşısında mən ecazkar bir səs eşidəndə, ecazkar bir fitri istedad görəndə mən kövrələrim, ağlayıram. Niyə görə? Orada mən Allahın möcüzəsini görürəm sanki. Yəni, o demək deyil ki, mənim dərdim var, ağlayıram. Yox. Göz yaşlarının da mənaları var. Yəni, sözüm bizə heç vaxt elə bir dərdim yoxdur. Amma dərd olmayanda da mən onu süni sürətdə yaratmağı xoşlayıram. Bəli, bu da var. Dərdin nazını çəkirsən də belə ki. Hə, bir qədər var. Əziz tamaşaçılar, mən çox düşünüb daşındım və bu yaxınlarda belə bir nəticəyə gəldim ki, görəsən Elza Seyçahan bəstələdiyi mahnıların çoxunu niyə görə özü oxuyur? Bilirəm, bir çox müğənnilərimizə mahnılarınızı vermişsiniz, amma onlar eşidilmir, Elza xanım, bu nə ilə bağlıdır? Birazdan bu sualıma cavab istəyəcəm sizdən. Alo, alo. Alo. Sabahınız xeyir olsun. Sabahınız xeyir, Əkbər müəllim. Xoş eşitdiyiz sizi. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüz olsun. Kimdən danışırıq? Zemfira xanımla. Zemfira xanım, buyurun, salamlayın qonaqlarımızı da. Kəmalə xanımı da salamlayıram, Elza xanımı salamlayıram. Kəmalə xanıma o qədər yaşmışdır ki, Əkbər müəllim, sizi də çox sevirik, amma Kəmalə xanım bu üçə ərzində özünü çox sevdirdi. Deyirsiniz, mən gələk gəlməyəkdir. Yox, yox, Allah eləməsin. Xoşum gəl, tamaşaçılarına bilə tarafa. Elza xanımdan salamlayıram. Zemfira xanım, o balaları əzizləyəndə, onları oynadanda hansısa mahnıları oxuyursunuz da onlar üçün? Hansı mahnıları səsləndirirsiniz? Bizim üçün də zümzüm eləyin, xayiş edirəm. Yox, eləyə bilmərəm. Niyə? Yox. Niyə çəkinirsiniz? Yox, sizdən xayiş edirəm. Əkbər müəllim. Bəli. Əkbər müəllim. Bəli. Mən sizdən xayiş edirəm, mənim nəvələrimi siz təbrik eləyəsiniz. Ürəkdən təbrik edirəm. Təbrik edirik. Həmişə Allah nəzərində olsunlar. Onlar təbrik eləyəsiniz. Onların alınlarından öpürük. Ağıllı bala böyüsünlər inşallah, dərslərini yaxşı oxusunlar. Ən vacibi, ən ümdəsi sevilən bəndə olsunlar. Xeyrxalq insan olsunlar, səxavətli insan olsunlar. Ümumiyyətlə, sentyabr ayında doğulanlar qız bürcüdürlər. Qız bürcündə olanlar yaxşı olurlar. Kişilər də, qadınlar da. Və qız bürcündə də bizim bu yaxında gözəl sənətkarlarımızın adı günü oldu. Brilliant xanım da. Mən də vurguladım biraz əvvəl. Bəli, təbrik edirik bir daha. Köyün Kərimovanı, mənim əzizlərim və Ağdadaş Ağayev də qız bürcündəndir. Nə gözəl. Mənim qızım həm qız bürcüdür, həm də əcdaha ilindəndir. Qız bürcü, əcdaha ili çox güclü olur da. Yəni, ili ilə də bürcün arasında da bir-birinə uyğun gələndə, yəni uyğunlaşanda o gözəl olur. Həm qız bürcü olasan, həm əcdaha ilindən olasan, bu birisi çox güclü insan demək. Siz bu yaxında nənə olmuşsunuz? Hələ o, bəs bu yax demədim, barmaq sayı qalıb, qızımın anı olmadı. Aa, inşallah, mən bəs işitdim axı sizlə olmadım. Yə, deyirim, olacaq inşallah. Olacaq inşallah, inşallah, inşallah. Bəli, baş
birini qoyub birini danışıram. Çünki bilmem ki, Kemal Axamı bu proqramda ola bilsin ki, görə bilmədim. Çünki başı qarışıq olacaq işləri ilə bağlı. Proqramı təhvil verəndə və indi bir bax, bir də indi biz görüşürük də. Amma o qədər aramızda ruh yaxınlığı var ki, siz qızınızdan danışdınız. Əslində mən arzulayıram ki, rejissorlarımız elə bir bilmirəm, film ya televiziya tamaşası hazırlayanda bizi də nəzərə alsınlar. Mən çox istəyərdim ki, Kemalə xanımla tərəf müqabil olum. Çünki o da çılğındı, o da emosiyalı aldı. Bəli, inşallah. Əlbəttə ki, sən olsa da varsan filmlərdə. Mən istəyərdim ki, Əkbər, səni belə dramatik bir ciddi roldə görürəm. Hamı mənə o sözü, mən bu yaxında o filmə çəkilmişəm, görəcəksiniz. Və? Bəli. Tərəf müqabilində olar mən olum. Kinoteatrlarda nümayiş olacaq. Olar sən həyat yoldaşım mən olum filmdə. Bilirsən Əkbər, doğrudan da ciddi obrazları oynamaq və ümumiyyətlə hər zaman dramatik aktor olmağın sən demə çox böyük yükü var imiş. Bəli. Bir qədər gülüb danışan kimi o dəqiqə səhifələrində, şəkillərin altında yazırlar ki, biz sizi ciddi bilirdik, siz niyə belə rəqs etdiniz, siz bizə gülümsədiniz, niyə bunu etdiniz, niyə bunu etdiniz. Ona görə dramatik aktris olmağın sən demə çox böyük yükü var imiş ki, mən o yükü çoxdan da daşıyırdım. Bəli, amma əslində Kemalə Müzəffər olaraq bu proqramda aparıcılıq etdiyiniz sağda, Kemalə xanım, siz özünüz kimi tamaşaçılara təqdim olundunuz. Bəli, bəli, təbii ki. Və bizim tamaşaçılarda belə fikir var, əgər mən Elza xanımı, Əkbəri, Kemalə xanımı hansı rolda obrazda görürəmsə, və salam şüt tamam, həyatını o obrazla əlaqələndirir ki, o həyatda da belədir, amma əsla elə deyil. Bizim tamam bambaşqa bir həyatımız var, biz də sizin kimi ürəyimiz istədiyimiz kimi yaşayacaq təbii ki, çərçivədə. Yəni, mən sözün düzünü deyim ki, rollarımda tamamilə rollarımı oynayıram, mənə təqdim olmuş obrazı yaradıram. Burada da bir aparıcıydım, amma həyatımda tamamilə fərqli xanımam, tam fərqli bir insanım. Ondan da fərqlisiniz. Çox fərqliyəm ki, onu hər adamı tanımır. Kemalə xanım, siz indi burada danışırsınız. Mən elə gəlir ki, siz yenə də o obrazdasınız. Yox, yox, qətiyyə. Bu, yəni, qətiyyə. Yaxşı mənada deyiləm. Yox, bu, mən özüməm. O qədər siz belə mədəni, görəsən, siz evdə də... Elə mən beləyəm, hə. Nişanlı qızda Zərifənin sözü yadıma düşdü. Deyir, telefon quzu kimi məliyir götürən yoxdur. Tamaşaçımızı gözlətməyək, hər zaman mən deyirdim bunu. İndi də tamaşaçımız bizə nazir edir, belə olacaq da. Alo? Bəli? Mən də deyirəm, mən... Televizorun səsini tam alın ki, bir-birimizi yaxşı eşidə. Yoxsa səsimiz belə əksada verəcək, başa düşməyəcək bir-birimizi. Alo, buyurun. Bəli? Salam əleyküm. Salam əleyküm. Edəs Əkbər bəy. Təşəkkür edirəm, var olun. Kimdən danışıq? Sizin narahat eləmin ya, TV1-dəndir. Çox gözəl. İşıqlar diyarına salamlarımızı göndəririk. Suyun olan yeri, bir-bir-bir. Buyurun, eşidirik. Mənə Elza xanıma salamlayıram, Allah onu canını sağ eləsin. Mən ingə çevirdim, ağac əkmişəm. Bilirsiniz də, mən ingə çevirdə yeni evlənimlərdən o ağaclar böyüyüb, mənə xayiş edirəm, deyin o ağaclar. Bəli, böyüyübdür, böyüyübdür. Xayiş edirəm, onlara yaxşı baxın. Ora bir lövhə də vurun, Elza Seyidcan hansı tarixdə gəldi, bunları nəyə görə əkdi. İnşallah gələcəm. Sizin də orada bir iziniz var, İstəyinizi yubatmırıq. Elə Ülvi bəy üçün anında, məqamında Elza xanımın hal-hazırda ifası səslənir. İfasından həmən sonra Kemalə xanımla bağlı mənim sürprizim təqdim olunacaq. Mütləq, baxın, əminəm ki, Kemalə xanım məndən inciməz. Məhəbbətdən usanmasın Ülvi bəy. Aha, çox gözəl. Buyurun. Saçları ipeksen ki, qəlbi nazik köpəksen ki, sən ki sevən ürəksen ki, öz eşkini, öz eşkini gəlsən. Thank you.
Teşekkürler. Teşekkürler. Minnettarlığımızı bildiririz. Çok sağ olun. Bravo Eza Hanım. Teşekkürler. Minnettarız. Çok sağolumuzu bildiririz tamaşaçılarımız adından. Kemale Hanım, yaradıcılığınızda indi hansı yöndə devam ettireceksiniz işinizi, birazdan çəkilişlərim başlayacaq. Aha, inşallah. Bir 15 gündən. Teatrda bəs. 10 gündən sonra artıq çəkilişlərim başlayır. Və teatrda da təbii ki, özünüz bilirsiniz ki, dünən yox sıra gün artıq yeni sezon açıldı. Mövsüm açıldı, bəli. Mövsüm açıldı və bütün buradan teatr sevənləri ayın 29-u öz taşım tamaşama dəvət edirəm. Əbdürrəhim bəy Haqverdiyevin, Nicat bəy Kazımovun quruluşunda Pəri Cadu tamaşası. Ay, super oynamışsınız obrazı, super. Biz də dünən açılış etdik. Üzeyir Hacıbəylinin olmasın, bəli, mövsüm bağlanışında bərabər iştirak etmişdik. Üzeyir Hacıbəylinin olmasın, bolsun operettası oynanıldı. Teatrımızın direktoru, əməkdar incəsənət xadimi Əli Qismət Lalayevi ürəkdən təbrik edirəm. Teatrımızın kolleksivini ürəkdən təbrik edirəm. Başda Afaq hanımı mütləq vurğulayacağım. Biraz əvvəldə vurğuladım. Yenidən səhnədə, sənəm obrazı ilə tamaşaçıların qarşısına gəldi. Səhnəmizin sevincinə, xalq artistimizə, şöhrət ordenli Afaq xanıma can sağlığı arzulayıram. Can sağlığı, can sağlığı. Allah can sağlığı versin. Sən bizdən əksik olmayın Afaq xanım. Mən də inteligent əsərini oynayırdım. Yəni o tamaşada mən də var idim. Zəngimiz var hal-hazırda. Alo. Alo. Bəli. Sabahınız xeyir, rəhbər müəllim. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Ay, sizin xoş gününüz Həmişə olsun. Həmişə işinizdə, gücünüzdə. Rəhbər müəllim, bilirsən siz nə qədər uzaq görəm ağıllısınız. Bilirsən nəyə görə deyirəm. Nə barədə? Siz Kəmalə xanımı ki yerinizə götürdünüz. Siz nə qədər gözəl iş gördünüz ki, Kəmalə xanım bu çətin və məsuliyyətin üstünün bu belə öhdəsindən gəldi. Bəli. Həm də sübut elədi ki, mən gözəl aparıcı ola bilərəm. Bax, buna görə çox sağ olun. Kəmalə xanıma da salam deyirəm. Elza xanıma da salam deyirəm. Təşəkkür edirəm. Və sizin mövzunuz oxumaq istəyirəm həm. Olar mən də oxuyam. Bəs elə deyir, istədiyin yar idi, getirdi, tərlərdi. Əkbər müəllim, bir dənə belə Hərdəm Xəyal bəyin bir xanıma elədiyi eşqi mən qələmə almışam. Bu iki bənddir. Bir bəndini oxusam, o bir bənd başa düşülməyəcək. Olar mən iki bəndində tələsi oxuyum. Buyurun, buyurun. Gözəl sənin mən başıma dolanım, sözümə iman yoxdur mənim yalanım. Bəlkə yanım sənə ocaq qalanım, gözəllərin içində vurulmuşam tək sənə. Naz eləmə gözəlim, insafın gəlsin mənə. Oğlan bəlkə gedəsən öz işinin dalınca, yayın bu istisində geyinmisən qalınca, dünən gördüm gedirsən başqasının dalınca, bəlkə gedib axtarıb öz yarını tapasan. Gəlinimiz, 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 Səni xoşbəxt olasan, ay gəlinimiz. Təşəkkürlər. Bəli. Tamaşaçımıza da minnətdarlığımızı bildiririk. Əziz tamaşaçılar, sürprizi təqdim edirəm. İndi bilmirəm Kəmalə xanım necə qəbul edəcək, eləməyəcək, amma bir sözü söyləmək istəyirəm ki, parodiya etdiyim insanlara mütləq surətdə sevgim, rəğbətim olmalıdır ki, mən onları parodiya edə bilim. Bir çox müğənnilərimizi parodiya etmişəm. Brilliant xanımı, Sevda Ləkbərzadəni, Zeynəb xanımı, Qədir Rüstamovu, Zöhrə Abdullayevanı, indi aktrisaların qismində Kəmalə Müzəffəri çox istədim parodiya edim. Çünki baxanda onun özünə məxsus jestikulyasiyaları, o hərəkətləri doğrudan da mənim ürəyimə düşmə yatdı. Hələ hazır deyilsən. Ay belə sizin sabahınız xeyir olsun. Hoş gördük sizi. Hər səhər proqramında sizinlə görüşürəm. Əziz tamaşaçılar, işə tələsənlərə mən yaxşı yol arzulayıram. Uğurlu iş günü arzulayıram. Evdə olanlara xoş istirahət arzulayıram. Amma mənim bugünləri daha bir arzum, daha bir duam da həyata keçdi. Bugün tədris elədi. Mən o ağabbaq geyinən balaları ürəkdən alqışlayıb salamlayıram. Elə səhər tezdən də mən bu proqrama gələndə gördüm onlar məktəbin qarşısında dayanıblar. Çantalarımda bilik dolu ləvazımlar var. Onlar bilirəm ki, dünəndən həmin o çantaları açıblar, töküblər, sökürlər, bağlılar. Və əminəm ki, onlar sevinirlər. Mən valideynləri mən ürəkdən təbrik edirəm. Onlara gözəl günlər arzulayıram. Həmişə, hər zaman övladlarının xeyirlərini görsünlər. Bilikli olun.
valideynlərinizin, müəllimlərinizin sözünə qulaq asın mütləq surətdə, çünki onlar sizin pisliyinizi istəməzlər. Ay Allah. Telefon xəttində tamaşaçımız var. Alo. Alo. Belə burdan ora alo. Tamaşaçımız xəttə qoşula bilmədi, bir balaca nasazlıq var. Hal-hazırda isə Röyanın ifası səslənəcək. Görürsünüz ki, biz operativ komanda olaraq necə çalışırıq, sizin üçün necə işləyirik. Hal-hazırda Röya oxuyur. Buyurun, dinləyin. Röya sizin üçün oxuyur. Bravo. Bax, Röya. Belə olmalıdır. Mən də sizi alqışlayıram. Kəmalə qalın. İnanın, mən hələ bunu davam etdirə bilərdim. İnanın, çünki o gülüşə hələ bir məqam da vardı. Mənə tamaşaçı ilə ünsiyyətə girdi. O tamaşaçının da adı Kəmalə idi. Nə gözəl səhər tezəndə. Ha bir Kəmalə xanım. Kəmalə xanım, siz düzün deyin. Dərsi necə oxumusunuz? Kəmalə xanım, əfsuslar olsun ki, mən dərsi oxumamışam və dərsə getməyi sevmirdim. A, bunu deməyin, bunu deməyin. Bunu deməyin. Bax, belə. Necə təsir bağışladın sizə, Kəmalə xanım? Mənə elə gəlir ki... Son zamanlar mən bu qədər gülməmişdim. Mənə çox xoş oldu ki, siz bəyəndiniz. Çox, bravo sənə, bravo, bravo. Təşəkkürlər. Və Kəmalə xanla bağlı bir daha kalajı izləyək, sonra proqramımıza qayıdacaq, baxaq. Belə hər vaxtınız xeyir, necəsiz? Mən yaxşıyam, siz necəsiniz? Fantastik! Aha, hətta belə. Bilirsiniz nə olub? Ağlamak güzeldir, süzülürken yaşlar gözünde, sakın utanma. Evvelce siz hayata gülümsüyün ki o da her zaman size gülümsesin. Gülürler. Her seherle kalın. Təşəkkür edirəm uşaqlar, çox sağ olun. Zaman olub ki, mən hər səhər komandasını inanın, bir dəqiqə belə, bir an belə oturmağa qoymamışam. Tək ki, proqram yaxşı alınsın, tək ki, heç bir çəpi olmasın, heç bir çatışmayan cəhət olmasın. Qışqırmışam, tez eləyin, bunu deyin. Reklamlar arası onları bir dəqiqə su içməyə belə qoymamışam. O sizin məsuliyyətinizdən bir dəqiqə gəlir, əlbəttə ki. Çox sağ olun uşaqlar, təşəkkür edirəm hər birinizə. Rəhbərliyə təşəkkür edirəm ki, mənə bu şəraiti yaratdı və bu açılmayan qapıları mənim üçün açdı. Çox sağ olun. Hər birinizin qarşısında baş əyirəm. Uğurlar arzulayıram sizə, Kəmalə xanım. Müvəffəqiyyətlər diləyirəm. Həqiqətən də mən sizi uzaqdan uzağa da olsa çox istəyirəm. İnanın mənim səmimiyyətimə. Xətiriniz həmişə əziz olsun. Yolunuz həmişə açıq olsun. Bundan sonra da sizə parlaq obrazlar, rollar arzulayıram. Aktrisanın işi budur. Bəli. Mütləq rollarını oynamalıdır. Mütləq çəkilməlidir. Şaqraq alqışlarını arzulayıram. Hər dəfə yeni-yeni obrazlarına söz deməlidir. Hamınıza təşəkkür edirəm. Çox sağ olun. Günü-gündən aktrisa, aktyorlar da pöhrələnirlər, açılırlar. Elə bir ki, sanki dipçəyin dibinə su tökməsən, o solar. Qayğı diqqət mütləq surətdə lazımdır. O obrazlar oynayanda gündəmdir. Bəli. Ezda xan, buyurun mənim yanıma. Zəhmət olmasa mikrofonla bərabər, buyurun mənim yanıma. Proqramımız yekunlaşır. Ezda xan, sizə də təşəkkürümü, minnətdarlığımı bildirirəm. Kəmalə xan, sizə təşəkkür edirəm. Mən sənə təşəkkür edirəm. Dəvət etdim, mən də böyük məmuniyyətə gəldim. Çox xoş oldu ki, Kəmalə xanım solumda, Əkbər sağımda və bizim gözəl Azərbaycan xalqımız, dünya Azərbaycanlarda bizim spesifikli kanalı vasitəsilə bizimlə üzbəyiz. Anlamıyorlar ki, anlamıyorlar. Azərbaycanımıza gözəl günləri arzulayırıq, əziz tamaşaçılar. Kəmalə xanıma bir daha müvəffəqiyyətlər arzulayıram. Ezda xanım, çox sağ olun. Sabah inşallah görüşmək ümidi ilə. Sabahlarınız həmişə, hər zaman xeyir açılır.